yoxlamaların böyük əksəriyyətinin arxasında yenə də maddi təmənnə dayanır. Yoxlayan gəlir, nə yoxlayır, nə yoxlamır, ancaq nəticə itibarilə öz payını alır, çıxıb gedir. Sahibkarları boğurlar, soyurlar, incidirlər. Bu dözülməz haldır. Əgər mane olanlar ölkə daxilində olmasaydı, gör nə qədər biz böyük uğurlar əldə edir. Görün, büdcəmiz nə qədər arta bilərdi, əgər rüşvətxorluq, korrupsiya, yoxlamalar, lisenziyalar, haqq qoyma olmasaydı. Nə qədər buna dözmək olar? Artıq qutardı, yəni hövsələ yoxdur. Hər kəs nəticə çıxartsın. Nəticə çıxartmasa, cəzalandırılacaq. Hər bütün bu ölkəni quran, Allah'ın dostum deyim ki, mən buranı tərk etmək istəmirəm burada yaşamaq. Azad şəkildə özümə iş qururam, onu da imkan vermirlər. Başqa cür mən necə eləməliyəm, kimə deməliyəm? Prezidentə bətnə şikayət vermişəm, qardaş təzdən vergilərə göndərib. Mən sənə arxalanmışam da, cənab prezident. Əgər sənin bu yanındakı nümayəndələr bunu vergilərə göndərəcəksə, vergi də mənə təzdən göndərir ki, sənin heç bir sübutun yoxdur. Yəni, sən heç kimsən. Yəni, bizim prezidentimiz elə bir qərar verdi ki, kiçik sahibkarlara dəyilməsin. Bugünkü gündə də çıxıb xalqımıza müraciət edirlər, xaricdə yaşayanlar ki, gəlin bura. Kimə deyirəm, deyirəm, Azərbaycanda bir qəpi xərcləmərəm. Sentyabr aylarında Avatovada sex götürdüm. Sonra isə kiçik mənsə. Deməli, bir haradasa 10 gün fəaliyyət göstərdik. 11-ci günü icarə müqaviləsi bağlandı. Bir üstündən də bir 5 gün keçəndən sonra, haradasa 16-17-ci gün bir vergi işçisi yaxınlaşdı. Özüm təqdim elədi. Mənə bildirdi ki, bəs sən kassa aparatın olmadığına görə işləyə bilməzsən. Mən dedim ki, varımdır, gətirim gəlim, dedi, problem yoxdur, gətir. Amma bu da bu, kassanın qəbzi. Gətirdim kassanı, verdim ona. Dedi, bu kiçidir, balaca kassadır, böyük ölçülü kassalar var, onlar alınmalıdır. Dedim, mən neyləməliyim, dedi, sexi bağlamalsan, bu işləri görməlisən. Dedim, boş üstü. Bağladım mən yolu, yollandım. Deməli, vergilər departamentinə yollananda, çata-çatda bu adam mənə abratını zəng elədi ki, qayıt dala. Gəldim mən bununla görüşdüm. Yanında da 2 nəfər var idi. Gəldi ki, bu siz qardaşım, bu kassa aparatının şirkətinin işçiləridir, bir yerdə işləyir. Bunlarla nəsə, bilməyəm, onlar faiz alırlar, faiz verilir, özləri bilər. Nəsə, bu belə bir işlə məşğuldurlar. Bəs bunlarla danışmışam, sənə kassa verəcəklər, bu kassanı götürəcəklər, böyük ölçülü kassa verəcəklər. Üstündə də 100 manat pul verilməli, dedim qurban. 50 manat verin, 50 manatı kassanı gətirəndə 50 manat dedi, yaxşı, oldu. Mən işləyə bilərəm kassasız, dedi, hə, bir kassa düzələnə kimi mən sənə arxanda dayanmışam işlə. Başladım işləməyə, getdilər, gəldilər, getdilər, gəldilər ki, sabah gətirir, birisi gün gətirir, o birisi gün gəldi 3-cü, 4-cü gün, yoxsa 5-ci günü qurbanlığa zəng elədi işçilər ki, babası, deməli, sexdə cərimə yazılır. Dedim, nəyin cəriməsi? Kimdir? Dedi, verəcəyin işçilərdir. Başım, özümü çatdıran doğru gördüm, qurban. Həmin adam cərimə yazır. Dedim, qurban, bu nə deməkdir? Mən getdim təzədən şikayət edəndə, bunlar biləndə yoxa çıxdılar. Nə həmin pul verdiyim adamlar, nə qurban, heç kim. Bir nəfər xarici maşında departamentin şöbə rəisi ki, gəldi ki, buranı bağlamalısın. Dedim, səbəb. Dedi ki, yox, sən belə işləyə bilmərsən. Sən gedib bizdən şikayət edirsən. Bizim arxamızdan əlim kimlər yanır, mənim biz beləyik, biz eləyik. Dedim, Allah kömək olsun. Çox yüksəkdə cərimələr, dedi, hə, bağladım. İcarə müqaviləmə kimi var. İcarə müqaviləmdə də təzdən mən getmişəm, yalvarmışam, yapışmışam, girmişəm, sexə təzdən işləyim. İndi icarəçilər mənə deyir ki, yox, sexin arendator iyyəsi deyir ki, yox, yox, sən burada işləyə bilmərsən. Deyirəm, mənim müqabiləm var, ətər yanına işləyə bilmərəm. Mənim müqabiləm varsa, sənə mən 600 manat pul ödəmişəm. 600 manat. 3 ay qabaqcada mən icarə pulunu ödəmişəm. Xeyr olsun, sən mənə deyir, sexə buraxmışsan. Bugünkü gündə də o adam oranı işlədir, bez kassa.